Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Qiymətində 20 min manata endirim olmuş belə bir villa çəkib sizlərə təqdim edirik. İkincisi barədə məlumat verəcəm. Fundament 60-ın 60-a karkaz betonu 20-lik armaturdur. Kürsünün tamamında ümumi beton kəmər gedib. Bütün tinlərdən kolonlar qalxıb, mərtəbə arası monolit betondur və ümumi mərtəbənin yekunda beton kəmər atılıb. Hündür zirzəmi hissəsi mövcuddur. Qeyd edim ki, evin drenaj sisteminə kimi hər biri çəkilib. Armatur da 20-lik zavod armaturudur. Bax, qapısının ağzına kimi asfalt yoldur. Giriş isə bu qaydadadır. Jalüz qapı, həyətyan sahəyə iki maşın daxil ola bilər. Zirzəmi sahəsini sizə göstərim. Zirzəmi sahəsi də betonlanıb evin. Yan tərəfini görürsüz, digər tərəfində də arxa hissəsinə də keçid etmək mümkündür. Bax, zirzəmi sahəsi betonlanıb, bütün otaqlara keçid qoyulub. 5 otaqdan ibarətdir. Masazırın giriş hissəsinə çox yaxın yerdə yerləşir. Asfalt küçənin kənarında. Deməli, gəlin daxil olaq evə. İdeal formada təmir olunub, premium təmirə sahibdir. Bax, giriş hissə bu qaydada, dəyərli dostlar, bütün otaqlar hər iki mərtəbədə dəhlizdən paylanır. Girişdə sağ hissədə yerləşir evin zal hissəsi, hörmətli dostlar, belə bir zal hissə mövcuddur. Kondisioner və TV xətləri hər bir otağa çəkilib, aboylar xüsusi sifarişlə gətirilmiş aboylardır. Geniş vitraj pəncərələrdən istifadə olunub. Daha sonra burada ilk mərtəbədə yerləşir belə bir sanitar qovşaq. Sanitar qovşaq hər iki mərtəbədə isti döşəmədir, o cümlədən də mətbəx sahəsi. Evin qiyməti 179 min manatdan 159 min manata endirilib. Təcili olaraq satılır, hörmətli dostlar. Bura ilk mərtəbənin yataq otağı, bura mətbəx sahəsi. Tikinti zamanı yalnız kubikdən istifadə olunub. Dörd bir tərəfdən cüt daşla tikilib, dəyərli dostlar. Qalxırıq ikinci mərtəbəyə. Qeyd etdiyim kimi tikintisi barədə məlumat verdim. Bütün alıcılar usta ilə, mühəndislə gəlib evi hər tərəfli olaraq yoxlaya bilər. Bax, ikinci mərtəbə qalxanda solda yerləşir belə bir, deməli, yataq otağı. Bakı Sumqayıt yolunun kənarına düşür, dəyərli dostlar. Abşeron Şadlıq Sarayı ilə üzbəyüz. Evin açarları bizdədir. İstənilən alıcı istənilən vaxt gəlib baxa bilər. Qeyd etdiyim kimi bütün otaqları kondisioner və TV xətti çəkilib. Bakı Sumqayıt yolunun birbaşa çıxışı var. Burada yerləşir belə bir yataq otağı. 2 ədəd eyvan sahəsi mövcuddur. Eyvan sahəsinin birinə buradan çıxış mövcuddur. Evin indiki qiyməti 159 min manatdır. Alıcılara endirim nəzərdə tutulub. Paket bıçalı. Yəni ev və torpaq tam mülkiyyətli, dövlət ipotekasına yararlıdır. Bu da növbəti eyvan sahəsi. Əlaqə saxlamağı unutmayın, dəyərli dostlar. Sağ olun hələlik.